Ölkə ərazisində yağışlı hava şəraitinin müşahidə edilməsinə baxmayaraq yollarda vəziyyət normaldır. Bu barədə Aziz Naza Azərəftayol Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli deyib. Qurum rəsmisi qeyd edib ki, istər Respublika avtomobil yollarında, istərsə də Bakı şəhərində yağış kanalizasiya barmaqlar mövcud olan yerlərə daim baxış keçirilir. Onun sözlərinə görə yağış suları özü ilə müəyyən əşyalar gətirə və həmin barmaqları tıxandıra bilərlər. Artıq işlərə başlanılıb və bu işlər mütəmadi olaraq aparılır. Müəyyən ərazilər var ki, yollarda su yığılıb qalır. Bunun da səbəbi yağış kanalizasiya sisteminin olmaması və ya mövcud yağış kanalizasiya barmaqlarının ötürücülərinin zəif olmasıdır. Anar Nəcəfli onu da qeyd edib ki, Yasamal ərazisində Binəqədi şosesi Ziya Bünyadov prospektinin bir hissəsində intensiv yağışlar nəticəsində avtomobil yollarında problemlər müşahidə edilir. Respublika yollarının bəziləri sürüşmə zonalarından keçir. Yenidən qurma işləri aparılarkən həmin sürüşmə zonalarında qabaqlayıcı tədbirlərin görülməsi planlaşdırılır. Aktiv sürüşmə zonalarından olan digər dağ ətəyi, dağlıq zonalarından keçən avtomobil yolları isə daim nəzarət altında saxlanılır. Oğuz Altay, Bəxtiyar Məmmədov, Azizin TV.